Azərbaycan televiziyasının efirində canlı müzakirə saatıdır. Yeni çıxışa doğru müzakirədəyik. Pandemiya döneminin mübarək Ramazan ayına təsadüf etməsi bu artıq təcrübəmizdə ikinci dəfədir. Ötən illərdə də biz belə bir təcrübə qazandıq və ümumiyyətlə pandemiyanın indiki dönəmində paralel olaraq həm vaksinasiya prosesi, həm də COVID-ə qarşı mübarizədə atılan addımlar demək olar ki, paralellik təşkil edir. Vəziyyət ümumən necədir və bunu necə qiymətləndirə bilərik? Bugün müzakirəmizdə bu barədə söhbət açacağıq. Dəvət almış ekspertlərimiz Milli Məclisin deputatı Ceyhun Məmmədov, bir nömrəli şəhər poliklinikasının baş həkimi Kübra xanım Cabbarova və sosioloq Zəminə Səfərova mənimlə bərabərdir. Hər vaxtınız xeyir olsun. Sizi də salamlayıram, xoş gördük. Cəvim mən, ümumi vəziyyəti necə qiymətləndirək? Bax, gördüyümüz indiyə qədər marifləndirmə kampaniyası və COVID-lə mübarizəyə həsr olunmuş tədbirləri istəyirəm bir qiymətləndirmə verək. Siz necə görürsünüz? Müşahidələriniz nə deyir? Ümumiyyətlə, siz də biraz bundan əvvəl toxundunuz. Bu müddətdə Azərbaycan hökuməti çox gərgin çalışdı. Yəni, bizim qarşımızda bir neçə vəzifə var idi. Bu vəzifələrdən biri prosesin tam nəzarətdə saxlanılması idi. Yəni, biz bir sıra ölkələrdə gördük ki, bu proses idarə olunmaz bir vəziyyətə gəldi. Ötən ili yaxşı xatırlayırıq, hətta insanlar küçələrdə qaldılar və digər istiqamətdə bu kimi xoşa gəlməz halları biz müşahidə etdik. Azərbaycanda qısa müddətdə yeni xəstəxanalar inşa olundu. Yəni, dövlət müxtəlif tədbirlər həyata keçirdi. Birinci, insanların sağlamlığı, yəni bu addımları biz gördük. İkinci isə iqtisadiyyata mənfi təsirlərin qarşısı alındı və digər bir vacib məsələ isə mən hesab edirəm ki, maarifləndirmə işləri oldu. Çox ciddi şəkildə maarifləndirmə aparıldı. Yəni, bu proses də çox vacib idi. Çünki burada biz informasiya müharibəsini də görürdük. İlk günlərdə bəzən insanlara yanlış məlumatlar verilirdi, amma Azərbaycanda həm Azərbaycan Dövlət Televiziyasının digər qurumların apardığı təbliğat nəticəsində insanlar xeyli maarifləndilər. Və son dönəmdə isə indi yəqin ki, bizim digər qonaqlarımız bu barədə danışacaqlar. Azərbaycan vaksinasiya prosesinə də sürətlə başladı. Elə ölkələr var ki, hələ də bugünə kimi başlaya bilməyiblər. Elə ölkələr var ki, ümumiyyətlə vaksinləri əldə edə bilmirlər. Amma Azərbaycan bu prosesi də mən deyərdim ki, uğurla həyata keçirdi. Digər bir məsələ isə mən hesab edirəm, burada iki tərəf var. Bir dövlət, dövlət özün üzərinə düşəni edir. İkinci isə vətəndaş məsuliyyəti. Yəni, burada vətəndaşların özlərinin müəyyənləşdirilən qaydalara əməl etmələri, özlərini qorumaları xüsusi önəm daşır. Yəni, biz aidiyyatı qurumlar müəyyən təlimatları verirlər, tövsiyələr verilir, maarifləndirmə aparılır və eyni zamanda bu xəstəliyin yayılmaması üçün insanlarımız müəyyən qaydalara əməl etməlidirlər və mən deyərdim ki, ümumilikdə götürdükdə isə bu prosesi də biz uğurla keçdik. Yəni, maskaların taxılması ilə bağlı artıq biz gördük ki, insanlarımız buna öyrəşdilər, müəyyən normalara əməl etdilər, amma biz hələ bilmirik proses nə qədər çəkəcək, o da var. Ehtiyatı hələ əldən vermək olmaz, arxayınlaşmaq olmaz. Yəni, bugün biz təzdən bir sıra ölkələrdə sərt tədbirlərin həyata keçirildiyinin şahidi olur. Yəni, yeni dalğalar səbəbindən artıq yenə də bir sıra ölkələrdə, indi yəqin ki, biz ona toxunacaq, Ramazanla, oruçluqla da bağlı, hətta müəyyən məhdudiyyətlərin tətbiqinə başlanıldı. Amma mən yenə də onu qeyd etmək istəyirəm ki, bu çox ağır bir proses idi, ağır bir mərhələ idi. Dövlət qurumları çox gərgin işlədi, səhiyyəmiz çox gərgin işlədi, media qurumlarımız çox gərgin işlədi və mən əminəm ki, cənab prezidentin rəhbərliyi ilə Azərbaycan bu mərhələni uğurla keçəcək. Bilirsiniz, burada bir çox məsələlər var. İndi məsələn, bu zaman-zaman qaldırılır, vaksinlərin düzgün bölüşdürülməməsi ilə bağlı və s. Bu məsələdə siyasiləşmə prosesi. Bəli, məsələnin siyasiləşməsi və cənab prezident də bu məsələ ilə bağlı dəfələrlə öz mövqeyini bildirib. Yəni, bu ədalətli bölünməlidir və Azərbaycan da bu prinsipləri hər zaman gözləyir. İndi biz COVAX-dan da bağlı bir Azərbaycana qarşı ədalətsiz yanaşmanı müşahidə etmişdik. Artıq Azərbaycan özü təmin elədi və qeyd etdiyim kimi
Əsas burada odur ki, bu proses nəzarətdədir. Nəzarətdədir və çox uğurlu həyata keçirilir. Biz hər dəfə bir nömrəli şəhər poliklinikası ilə əlaqə saxlayanda Kübra xanım bizə sevindirici məlumatlar verir. Düzdür, ara sıra olur bəzi məsələlərdə bu informasiyanın boşluğundan bəlkə də irəli gəlir. Bəzi insanlar pul müqabilində saxta sənəd əldə etmək, vaksinasiyadan yayınmaq, bu cür halların nə yaxşı ki, ictimai nəzarət vasitəsilə qarşısı alınır. Kübra xanım, siz necə qiymətləndirirsiniz? Vaksinləşmə prosesində daha çox insanları bu işə yanaşmada vadar edən nədir? Bax, mənə çox maraqlıdır. Vaksin olunmağa gələn insanın düşüncəsində nədir? Özündən, sadəcə ətrafından qorunmaq üçün, doğrudan da bundan bir çıxış yolda əldə etmək üçün, onu məcbur edirlər ona görəmi? Bax, nəyə demək əsas verir indiki vaksinləşmə? Məsələ bundadır ki, hər bir kəsin özünün daxili məsuliyyətsizliyidir. Məsuliyyətli insan həm özünü, həm ətrafdakıları qorumalıdır hər hansı bir pis əməldən, pis hərəkətdən, adicə xəstəliklərdən. Əgər insan daxilən, bilirsiniz, yaxşı insan da var, pis insan, o addımları atan insanlar daxilən yaxşı insan deyillər. Nəyə görə? O həm özünü, onun məsuliyyətsizliyi üzrünə, həm də ki, ətrafdakıları pis vəziyyətə qoya bilər. O, saxta arayışların verilməsi ilə hər bir kəs öz cəzasını alacaq. Çünki belə addımlar, belə təkliflər bir çox müəssisələrə olub. Nəyə görə bu müəssisələr içərisində 1-2 Bakı şəhərində olub? Çünki həmin şəxslərin həmin o ağ xalata yaraşmayan hərəkəti olub. Bilirsiniz, ağ üzərində, bəyaz rəngin üzərində ləkə tez görsənir. Səhiyyə işçiləri bu koronavirusun ağır bir xəstəlik olaraq onun mübarizəsində belə bir çətin vəziyyətdə həm insanların həyat tərzinə, həm onların deməli can sağlığına bir toxunan bir deməli xəstəlik ola-ola bu addımı atırsa, bu insanın dünya görüşü çox dar olan insanlardır. Amma gəlin onu da düşünək ki, Kübra xanım, onu bu işə təhrik edən insanlar nə dərəcədə məsuliyyətsizdir? Yəni, necə ola bilər ki, sən öz həyatında bu qədər riskə daxil olasan və pul təklif eləyəsən öz sağlamlığın müqabilində? Məsələ bundadır ki, mən keçən verilişdə sizə bu barədə də dedim ki, bəli, mənə də təklif olundu. Mən o şəxsin böyük vəzifədə oturan bir insan idi. Mənə təklif eləyəndə öz yaxın bacısı barəsində mən onun təklifini rədd eləyə bilirdimsə, nəyə görə digər bir insan o addımı ata bilmir? Yenə də o insanın, yenə də mən deyirəm ki, onun həm məsuliyyətsizliyi, dar düşüncəliliyi olmalıdır. Amma belə ümumi vəziyyət necədir? Ümumi vəziyyət çox yaxşıdır. Mən sizə bir söz deyim. Bu işin içində ilk gündən olan bir insan kimi, əvvəlki insanlarda olan aktivlik, indiki insanlarda olan aktivlikdən çox-çox fərqlənir. Əvvəl çox az insan gəlirdi vaksinasiya. İndi hal-hazırda o qədər insan çox aktiv olaraq. Bir də səhiyyə işçilərin oturduqları yerdə insanlarla marifləndirmə işlərini çox aparmalıdır, başa salmalıdırlar. Onların hər sözü, bir var həkimdisin, bir də var ki, adicə bir insan. Adicə bir insan internetə girir və o fake məlumatları oxuyanda daha çox həyəcanlanır. Amma həkim deyəndə, onu başa salanda, onu çalışmaq lazımdır ki, həmin şəxslərin əgər səhiyyə işçisi deyilsə, onun öz dili ilə onu sadə dildə başa salsın. Bax, bu sadə dildə başa salınan və deməli düzgün yola gətiriləndə inanın ki, nəticə hər iki tərəfə yaxşı olur. Həm həmin insan üçün, həm də ki, səhiyyə işçiləri. Və ümumi cəmiyyət üçün. Əlbəttə, sözsüz. Biz mütəmadi olaraq Sosial Təhqiqatlar Mərkəzi ilə bərabər əməkdaşlığı eləyirik Zəminə xanım və onların açıqlamaları olur. Ümumiyyətlə, vaksinasiya yanvarın 18-dən başladı ölkə ərazisində və mütəmadi olaraq vaksinə olan münasibətdə dəyişir faizə itibarilə. Məsələn, respondentlərin əksəriyyəti, sorğuda iştirakçılar vaksinasiyanın bu xəstəlikdən mübarizədə yeganə yol kimi, alternativsiz yol kimi görürlər və buna görə vaksin olunurlar. Bu 60% üzəridir. Digərləri işdə tələb edirlər ona görə,
ta digərləri evdəkilər riskə daxil olmasın deyə vaksin olunurlar. Yəni bu bizə bir indikator rolunu oynaya bilərmi? Bax belə sosial təhqiqatların aparılması necə bilirsiniz? Çox sağ olun, Nailə xanım. Çox doğrudan da tez-tez belə aktual mövzulara toxunursunuz. Bax, bunun özü də böyük bir marifləndirmədir. Bayaq Kübra xanım da qeyd elədi. Doğrudan da mariflənmə çox vacibdir bizim əhali üçün. Çünki bəzi insanlar var ki, hələ də onların tam, mən deyərdim ki, məlumatsızdırlar. Və bu məsuliyyətsizlik də məlumatsızlıqdan yaranır. Ona görə ki, tam məlumatlı olan insan dərk edir və məsuliyyət daşıyır öz üzərində ki, mən gedib vaksinasiya olunmalıyam. Əlbəttə, ümumiyyətlə, ta qədim zamandan bu qrip xəstəliyi ümumiyyətlə var idi bu xəstəlik, bu virus var idi. Ancaq bunun artıq növləri çıxıb meydana. Biz həkimlər daha çox gözəl bilirlər. Quş virusu, nə bilim, quş qripi, donuz qripi o qədər hallandı ki, ancaq bunun kökün elə tapaq ki, bu qripdən gedir bu söhbət. Bu virusun kökü elə budur, qripdir. Yəni, bundan əhali artıq ötən ilə nisbətən dərk eləyib. Əvvəlki kimi o stresi çəkmirlər, o həyəcan, o qorxu yoxdur. Amma artıq insanlar dərk eləyirlər ki, biz gedib vaksinasiya olmalıyıq. Şükür Allaha ki, ölkəmizdə bu təmənnasız, pulsuz hər yerdə bunu eləyirlər. Və bu xəstəliyi, bu virusu tutan insan dərk eləməlidir ki, və yaxud da bunu vaksinasiya olunan insanlar dərk eləməlidir ki, mən gedib vaksin olmalıyam. Çünki evlərdə, ailələrdə bu xəstəlikdən bir neçə xəstəlikdən əziyyət çəkən insanlar var ki, plus bu xəstəlik də, bu virusda olanda əlbəttə bu gəlib ağır nəticə olacaqdır və ölümlə nəticələnə bilər. Ona görə də bu ölüm ifadəsini eşidəndə insanlarda biraz qorxu, həyacan yaranır ki, ay aman bu xəstəlik ölüm gətirir və hamı öləcək, qırılacaq, ancaq belə deyil. Yəni, bu, mən bayaq qeyd elədiyim kimi, bir neçə xəstəlikdən əziyyət çəkən insanlar əlbəttə lap keçmiş zamanlarda da adi qripdən yoluxanda həmin xəstələrdə ölüm halları olubdur. Ona görə də bundan heç qorxmaq lazım deyil. Əgər insan məsuliyyətlə yanaşarsa, gedib vaksinasiya olarsa vaxtında, əlbəttə bu vaksinasiya o deməkdir ki, bir balaca, bayaq Kübra xanım çox gözəl qeyd elədi ki, elə bil ki, bu xəstəliyi bir balaca onun qarşısını alması, yüngül formada keçilməsinə kömək eləyir. Ona görə də bu vacibdir və sağ olsun ölkə prezidentimiz ki, ölkəmiz üçün, cəmaatımız üçün, əhalimiz üçün hər nə varsa əlindən gələni eləyir və cəmaatımız da görür ki, məmurlarımız, səhiyyə işçiləri, təhsil işçiləri hər biri kollektiv surətdə gedib vaksinasiya olunurlar. Yəni, bu məcburi deyilsə, insan düşünməməlidir ki, bu məcburi deyil, mən tutaq ki, işləmirəmsə, nəyə görə vurdurmalıyam? İnsan özünü artıq sığortalamalıdır ki, mən bu xəstəliyə qarşı artıq... Amma bütün bunlara rağmen gələcəkdə ola bilər vaksinasiya ilə bağlı bəzi məsələlər protokollarda dəyişikliklik olsun. Məsələn, yay ayları yaxınlaşır və bir çox turistik ölkələr şərt qoya bilər. Məsələn, mənim ölkəmə gələn hər hansı bir turist mütləq peyvənd olunmalıdır. Yəni, bunların müqabilində insanlar artıq düşünür ki, harasa hansısa ölkəyə gəzməyə getsən belə, həmin o pasport sənədləşməni məndən tələb edə bilərlər. Bu da bir məsuliyyət qoyur insanın qarşısına ki, demək ki, bunu tez bir zamanda həyata keçirmək. Bir məsələ var, buna istəyirəm xüsusi toxunaq. Biz sözsüz Ramazan ayı ilə bağlı məsələlərə toxunacaq. Ümumiyyətlə, bax, Sosial Təhqiqatlar Mərkəzinin apardığı açıqlamada bildirilir ki, insanlar iki tərəfdən informasiyanı alır. Bir, kütləvi informasiya vasitəsi olaraq televiziyadan, bir də sosial şəbəkədən. Çox təəssüf olsun ki, sosial şəbəkələr hələ də mənfi informasiya yaymaqda davam edir. Ceyhun müəllim, bu niyə belədir? Televiziyalar çalışır, marifləndirsin, xoş nə varsa bununla bağlı informasiyanı məlumatlandırsın insanlara, amma sosial şəbəkə yenə də müzakirələrində İstər vaksin olsun, istər COVID-19 olsun, istər bununla bağlı olsun mübarizə tədbirləri, bunun mənfi tərəflərini ancaq hallandırır. Niyə belədir? Yox, siz çox vacib qeyd etdiniz. Yəni, kütləvi informasiya vasitələri həqiqətən bu dönəmdə dövlətin həyata keçirdiyi siyasəti və xüsusilə də marifləndirmə işini uğurla apardı. Yəni, biz davamlı olaraq sizin verilişdə, müxtəlif kanallarda ekspertlərin iştirakı ilə tövsiyələrin şahidi olduq. Amma bu sosial şəbəkələr ümumiyyətlə dünyada bir
problem olarak özünü gösterir müxtəlif istiqamətlərdə. Mən bu insanların bir qisminə klaviatura qəhrəmanları deyirəm. Bəzən müxtəlif hashtaglər fikirləşirlər, müxtəlif kampaniyalar fikirləşirlər. Bax, yeni bir kampaniya başlanıb. Bəli, bəli. Yəni, başlanıbdır, çox təəssüf. Mən bu başlayanda bizi verilişlərə dəvət edəndə bu məsələlərə toxunurdum. Xatırlayırsınızsa, bu virus yeni meydana çıxanda təbliğ olunurdu ki, virus yoxdur. Yəni, biz bunu yaxşı xatırlayırıq. Bir dönəm belə oldu. Və getdikcə yolxanların sayı artdıqca və həmin insanların ətrafında dünyasını dəyişənlər artdıqca biz gördük ki, insanların fikri dəyişdi. Yəni, müəyyən bir kəsimdə inam yox idi. Və bunun da günahkarı kim idi? Yəni, bunun günahkarı da məhz həmin o təbliğatı aparan insanlar idi ki, güya bu dünya güclərinin planlaşdırdığı, həyata keçirdiyi bir plandır, bir addımdır. Və vaksinasiya ilə də bağlı eyni biz, mən dəfələrlə şahid olmuşam, müxtəlif müzakirələr aparılıb, vaksinasiyanın, yəni ümumiyyətlə bu vaksinləri vurdurmağın nə qədər vacib olması, vacib olmaması və mən bir neçə dəfə çox ciddi polemik aparmışam və orada müxtəlif insanlar olubdur. Yəni, biz onun da şahidi olduq ki, bununla da bağlı müxtəlif fikirlər, yəni vaciblərin qoyulması və s. istiqamətdə də yanlış təbliğatlar aparılırdı. Və bu da öz təsirini ümumi prosesə göstərirdi. Amma bizim özümüzün ümumilikdə apardığımız bu təbliğat nəticəsində bu işlər o istiqamətə getmədi. Və buradan çıxış edərək mən həmin insanlara bir daha tövsiyə edirəm. İndi mən dünən sosial şəbəkələrdə izləyirdim, bizim bəzi həkimlərimiz çox sağlam mövqə ortaya qoydular. Yəni, bu kampaniyalarla bağlı öz fikirlərini bildirdilər ki, bu düzgün deyil. Açıqlama verək kampaniya ümumiyyətlə nədən ibarətdir? Kübra xanım, insanların bəziləri nəfəs alaq deyə kampaniyasına başlanıb və açıq havada maskaların aradan qaldırılmasına, yəni maskadın lüzum olmadığını iddia edirlər. Yəni, ona görə də Cehu müəllim ona toxunur. Mən sizə bir məsələni bilsiniz, mən yenə də deyirəm, bir var fərdi məsələlər, fərdi maraqlar, bir də ictimai maraqlar. Yəni, burada biz insanları bu zorla müəyyən mənada apardığımız təbliğat nəticəsində inandırdıq ki, bu maskanı taxmaq lazımdır. Və müəyyən mənada bu maska bizim həyat tərzinə çevrildi. Amma təzədən biz bu təbliğatı aparmaqla insanların beynini qarışdırmış oluruq. Yəni, mən hesab edirəm, mən bütün fikirlərə hörmətlə yanaşıram, amma mən hazır ki, dönəmdə bu cür təbliğatın... Yəni, söhbət indiki dönəmdən gedir. Bu cür təbliğatın aparılmasının əleyhinəyəm. Çünki mən yenə də onu vurğulamaq istəyirəm ki, biz hələ bilmirik bu proses nə qədər davam edəcək. Hətta çox bədbin proqnozlar var. Yəni, 2021, 2022 daha çox ola bilər. İndi hələ ki, bu prosesin sonu bilinmirik. Biz ümid edirik ki, tez bir zamanda bu bitəcək. Amma burada bu təbliğatı aparmaq filan ölkədə belədir, bizim ölkədə niyə belədir, və ya toylarla bağlı və ya digər məsələlərlə bağlı. Bilirsiniz, burada bizim operativ qərargah çalışır. Orada müxtəlif ekspertlər var. Ümumiyyətlə, ölkədəki vəziyyət, durum təhlil olunur və buna uyğun qərarlar qəbul olunur. İndi biz gəlin baxaq, Azərbaycanda çox ciddi yoluxmalar var və rəqəmlər sürətlə artır. Və bu, narahatlıq doğuran məsələdir. Məsələn, mən oxudum bu bir məlumatdır ki, hətta bir sıra xəstəxanalarda, reanimasiyalarda yer yoxdur. Artıq vəziyyət çox ciddidir. Yəni, vəziyyət kifayət qədər mürəkkəbdir. Ona görə elə fürsətdən istifadə edib, yəni Facebookda olsun, istər insanlarla müzakirələrdə hər bir fikir ciddi şəkildə ölçülməlidir. Siz hansısa bir fikir səsləndirilir, kimsə onu oxuyur, az da olsa onun fikrinə və düşüncəsinə təsir edir. Və ya oxudu o yanlış fikri gedib haradasa təbliğ edir. Və biz bunu dəfələrlə şahid olmuşuq ki, insan özü-özünü də yoluxdura bilir də. Kübra xanım, əgər açıq havada maska lazım deyilsə, qapalı məkana hər dəfə girib çıxanda, deyək ki, mən supermarketə girib alış-veriş edirəm və yaxud hər hansı bir yaşa obyektində ayaqüstü yemək istəyirəm. Ora girirəm, maskanı çıxarıram, bayra çıxıram, maskanı yenə salıram, çıxarıram, salıram, çıxarıram. İnsan özü-özünü yoluxdurur. Maska bayrasində. Məsələ bundadır ki, Nailə xanım. Ümumiyyətlə, maska saat yarım, iki saatdan artıq hər bir kəsdə qalmamalıdır. Ancaq biz, məsələn, mən şəxsən həkim kimi adicə olaraq poliklinikaya xəstə
daxil olanda maskanın rəngindən bilirəm ki, bu 3-4 günlədir, bəlkə də bir həftədən artıq dəyişmir. Bunun özü elə xəstəlikdir. Adicə olaraq orada o qədər bakteriyalar var ki, o bakteriyalar onun digər üzvlərinin xəstələnməsinə şərt, koronavirus qalacaq qırağda, onun elə bir dərdəmələ gələcək, heç onun çarəsi koronavirus qədər, haradasa müalicə elə bilir, heç onun çarəsi olmayacaq. Yəni, maskaların təmiz şəkildə istifadə olunması şərtdir. Şərtdir, mütləq. Sonra, təmiz havada, əgər heç kəs yoxdursa, sən tək gedirsənsə və səndən 20 metr, 30 metr bu maskanın aşağı salınmağı qəbahət deyil. Ancaq bəzən, deməli, polislərin müraciət olur, yaxınlaşır, sən belə elədin, bu düzgün deyil. Çünki uzun müddət maska daxilində nəfəs almaq bu insanın tənəffüs sisteminə çox böyük zərər vuracaq. Ona görə, periodik olaraq o maskanın aşağı salınıb nəfəs almağı, əgər kimsə yaxınlaşırsa, o qaldıra bilər. Amma tamam qaldırmadan elə həmişə ağzında qalmağı, bu çox böyük ziyandır. Amma o qədər biz rastlaşırıq, yolda bir də görürsən, heç kim sığortalanmayıb. Yanından keçən insan aktiv COVID xəstəsi ola bilər. Onun adicə ani bir nəfəsinin sənə toxunması, yanından ötüb keçməyi kontakt deyil, Kübra xanım. Kontakt əgər üzbə-üz dayanırsa tənəffüs yolları ilə yəni keçirsə, bu deməkdir ki, o sənə yapışıb keçməyəcək, qoluma girməyəcək. Mən hesab edirəm ki, maska məsələsinə hər bir kəs özü diqqətli olmalıdır ki, özü diqqətli olmalıdır. Kimsə yaxınlaşırsa maskasını qaldırsın. Uzaq məsafədə onun olmağından, ağzında olmağı vacib deyil. Amma yaxınlaşdıqca mütləq olaraq qaldırmalıdır. Kübra xan, bir məsələni də istəyirəm, onu aydınlaşdıraq. Fiziki məhdudiyyəti olan insanlar, kimlər ki, evdən çıxa bilmir, çətinlik çəkir. Onlar vaksinlə bağlı müraciət edir poliklinikaya? Bəli, bizə müraciət olunub, yaşlı insanlardır. 93 yaşında və 85 yaşında. Əvvəlcədən danışdıq, evdən bayra çıxmayan yaşlı insanlar idi. Vaxt təyin elədi, biz dedik, bu vaxt gələcəyi yox, bizə dördüncü gün bizə maşın verildi. Ayrıca olaraq maşın verilir, işçi ayrılır. Deməli, uniformada həmin şəxsin 5-ci mərtəbəsinə qalxdılar, dedilər ki, biz fikrimizdən dövmüşü vurmuruq. Bu nə dərəcədə? İki dəfə belə bir hadisə olub. Düzü mənə yaxınlaşıb, məsələn, bugün səhər sahə həkimi deyir ki, yaşlı insanlar, dedi, mən işinə bilmirəm, gedin qohum əqrəbəsindən kimsə yaxındadırsa, evlatlar var, gəlsinlər, onlarla danışın, onların iştirakı ilə onda maşın göndərəcək, çünki ayrıca maşın ayrılır. Demək ki, səyyar formada bu həyata keçirilir. Yəni, bilirik, evlərdə də vırılır, vaksinasiya olunur. Yataq xəstəsidir, yaşlı insanlardır, evdən bayra çıxa bilmirlər. Bunların, deməli, evdə qəyyumu var və yaxud xidmətçi xanımı var. Bax, bu insanların iştirakı, yox, biz fikrimizdən dövmüşü eləmirik. Bilirsiniz, bu dərəcədə də məsuliyyətsiz əlbəttə ki, olmaz, amma evdə vurmuşuq. Nə yaxşı ki, bax, bu həyata keçirilir. Yəni, səyyar formada vaksinasiya. Var. Mən, Kübra xanım, sizə, yəni, siz həkimsiniz. Mən çox, yəni, bu mənim öz fikrimdir, təbii ki. Çox yaxşı olar ki, həkimlər, bəyək siz qeyd elədiniz ki, polislər bəzən maska taxmayanlara yaxınlaşırlar, onları cərməliyirlər, bu düzgün deyilsiniz, sayırsınız. Amma yaxşı olar ki, siz tərəfdən, həkimlər, səhiyyə tərəfindən polislərə və yaxud da əhaliyə bir müraciət olsun ki, yəni açıq havada maskaları necə taxmaq qaydası və polislər də bunu, o Şahin müəllim din xadimi çox gözəl bir çıxış elədi Ramazanla bağlı, sizin verilişdə idi səhv eləmirəmsə, o qeyd elədi ki, biz dini qurum olaraq həkimlərlə məsləhətləşirik, Ramazan ayında hansı addımları ataq. Çox yaxşı olar ki, bax, bütün qurumlar bir-biri ilə əlaqəli olsun, xüsusilə də səhiyyə işçiləri ilə.
və ondan sonra qurumlar öz qərarını versinlər ki, həqiqətən həkimlər belə məsləhət görür ki, açıq havada maska taxmaq olar və yaxud da olmaz, qapalı yerdə necə, məncə bu daha yaxşı olar. Yeri gəlmişkən, Ceyhun müəllim, gəldik əsas mətləbə çatdıq, çünki Ramazan ayının başlaması təkcə insanların toplaşması, kontaktı ilə bir iş bitmir. Burada, deyək ki, digər yanaşı xəstəlikləri olan insanın gün boyunca ac qalması və yaxud da ki, vaksin olunmaq olar yoxsa yox, bax, bunun ətrafında sualların yaranması. Necə düşünürsünüz? Bu ayda təsadüf edən bəzi şərtlər pandemiya şərtləri ilə uyğun olmaya bilər. Buna necə qarşılayaq? Bilirsiniz, bəli, müzakirələr gedir və din xadimləri də bu məsələyə münasibət bildirir. Hər bir məsələ ilə də bağlı konkret cavablar var. Yəni, burada bir çox məsələlər var. Vaksinlə bağlı, PMT-lə bağlı alimlərin fətvaları var ki, bunda heç bir problem yoxdur. Yəni, öz dini mövqeylərini bildiriblər. Bundan heç kim narahat olmasın. Çünki bunlarda hansısa bir qidalanmadan söhbət getmir. Yəni, iğnədir, vurulur və bu da sırf müalicə məqsədi ilə həyata keçirilir. Bu baxımdan, dini baxımdan heç bir problem yoxdur. Burada digər bir məsələ nədir? Yoluxan insanların oruç tutması ilə bağlı və ya yoluxub sağalıbdır, oruç tuta bilər, oruç tuta bilməz. Bununla da bağlı müxtəlif fikirlər var. Yəni, biz bilirik ki, orqanizm bu xəstəlik zamanı zəifləyir və bu baxımdan da bu xəstəlikdə olan və ya bu xəstəliyi keçirəndən sonra oruç tutmaq istəyən insanlar mütləq həkimlərlə məsləhətləşməlidirlər. Çünki ümumiyyətlə, İslamda bütün ibadətlərdə sağlamlıq şərtdir. Yəni, hətta Peyğəmbərin bir məşhur hədisi var, bir sumu tasihu, yəni oruç tutun ki, sağlam olasınız və burada oruçluqla sağlamlığı bir-birindən əlaqələndirir. Yəni, oruç tutan insan sağlamlığını da qorumalıdır və sağlamlığına fikir verməlidir. Yəni, bu baxımdan da, yəni, əgər həkim ona diaqnoz qoyursa ki, o tuta bilər, o məsələyə onda o baxa bilər. Amma bir çox hallarda mən yenə vurgulayam ki, orqanizm zəiflədiyi üçün ehtiyatlı olmalıyıq, diqqətli olmalıyıq. Çünki bütün günü ac qalmaq və ya digər formada həmin insanlar qidalanmaya çox ciddi şəkildə fikir verməlidirlər ki, yəni sonraki dövrdə onlar hansısa bir əziyyəti çəkməsinlər. Yəni, immun sisteminin ən həssas dönəmində ac qalmaq bir qədər riskli. Çünki biz bilirik ki, bu xəstəlik immun sistemin sıradan çıxardır, çox zəifləyir və insan az qaldıqca gün ərzində bu onun səhhətinə birbaşa təsir edir. Və ola bilər ki, sonraki dönəmdə də fəsadlar versin. İndi dönəmdə müəyyən yoldaşlar maraqlanırdı, mən onlara tövsiyə etdim. Məsələn, çox ağır xəstədir və ya orqanizm tamamilə zəifləyibdir. Belə halda onun oruç tutması düzgün deyil və müəyyən mənada da öz bədəninə zülm etmiş olur. Yəni, burada əgər sağlamlığı imkan verirsə, yəni bu Quran ayəsində də Allah-u Teala buyurur ki, əgər siz xəstə idinizsə və ya səfərdəsinizsə, başqa günlərdə oruç tuta bilərsiniz. Yəni, bu insanlar narahat olmasınlar, tuta bilmirlərsə, tutmasınlar. Nə zaman ki, onların sağlamlığı düzələr, o zaman artıq oruçlarını tuta bilərlər və buna dinimiz icazə verir. Burada bir-iki məsələyə də mən toxunmaq istəyirəm. Yəni, oruçluq vaxtı bilirik ki, iftar mərasimləri təşkil olunur. Bir də təravih namazları bir sıra hallarda qılınır. Yəni, bu namazın, demək, oruçluğun ənənələrindən, adət-ənələrindən biridir. Yəni, bu da, məsələn, kütləvi iftar mərasimlərinin təşkili məqsədə uyğun deyil. Yəni, biz bilirik ki, əvvəlki dövrlərdə bəzən 50-100 nəfər, daha çox insan toplaşırdı və bu öz təsirini göstərir. Təravih namazı da həmin qaydada, yəni yan-yana düzülərək bu insanlar təravih namazı qılanda bir-birini yoluxdura bilirlər. Və burada biz əvvəlki təcrübəyə əsasında deyə bilərik ki, bu reallıqdır ki, yas mərasimlərdə iştirak edən çoxlu bizim vətəndaşımız yoluxdur. Və mən deyərdim ki, dəfələrlə tövsiyə lərin verilməsinə baxmayaraq, mən çox belə hallarla rastlaşdım ki, bir yas mərasimində çoxlu sayda insan iştirak etdi və oradakıların hamısı yoluxdur. Yəni, bu da riskli. Hətta onların içərisində, bəli, dünyasının dəyişəndə oldu və bu baxımdan, yəni, biz reallıq belədir ki, keçən ildə bunu biz yaşadıq və burada da daha çox özümüz fərdi qaydada, yəni, ibadətlərimizi də evdə edərək və
bu kütləvi insanları bir araya toplayaraq iftar mərasimlərindən çəkinməliyik. Yəni bu təkcə Azərbaycanda deyil, məsələn Ramazanla bağlı Türkiyədə son günlər çox sərt qərarlar qəbul edildi. Hətta qapanmalara belə qədər yəni bir sıra Ərəb ölkələrində də bunu yəni həyata keçirirlər. Bu bir zərurətdir və eyni zamanda dinimizin də əsas şərtlərindən biri odur ki, dövlətimizin mənəşdirdiyi qaydalara, normalara biz əməl etməliyik, yəni itaət etməliyik. Bəzi ola bilərmi qaydalarla bağlı protokollarda dəyişiklik edilsin? Məsələn də, biz bilirik ki, risk qrupuna daxil olan insanların peyvəndləmə məsələsi əsas şərtdir. Amma diqqət yetirsək, müəllimlər birinci doz vaksinini aldı. İkinci doz vaksinini almamış təlim-tədris müəssisələri fəaliyyətini dayandırdı. Müəllimlərin əksəriyyəti indi evdə onlayn şəkildə həyata keçirir öz dərsini. İndi daha çox riskli qrupa daxil olan insanlar yaşa obyektlərində çalışanlar, xidmət sektorunda olan insanlardır. Marketlərdə səhərdən axşama qədər insanlar şütüyür. Necə düşünürsünüz? Bax, bu insanların risk qrupuna daxil olması, protokolda bir dəyişiklik ola bilər. Daha çox onlar indi tələb olunur vaksin olunsun. Məktəblərin onlayn keçməsinə səbəb uşaqlar arasında koronavirus xəstəliyində artması oldu. Böyüklər arasında onsuz da artırdı. Ancaq uşaqlar arasında sayın artmağı və məsələn, uşaqların arasında bir sinifdə bir neçə uşağın birdən-birə koronavirus xəstəliyi və həmin sinifdə dərs deyən müəllimənin də koronavirus olmağı, ondan sonra bu halın çoxluğu məktəblərin onlayn tədrisə keçməyinə səbəb oldu. Ona görə mən hesab edirəm, çünki bu İngiltərə koronavirus formasının bizdə yayılmağının o da ani olaraq çox tez yayılır. Hətta məsələn, mən oxumuşam ki, bir dəqiqəyə də, bircə dəqiqə insanla İngiltərə forması olub, koronavirus xəstəsi ilə təmasda oldun, xəstələnirsən. Sürəti çox sürətlə xəstələnmə halı əmələ gəlir. Ona görə məktəblərin onlayn keçməyinə düzgün qərar oldu. Hal-hazırda koronavirus, yenə də deyirəm, artma elə dərəcədə deyil, ancaq ağır formaların olması, xüsusilə də reanimasiya şöbələrində yer sıxlığı, bu biraz həyəcan təbli vurulur və yəqin ki, o da bilirsiniz, insanların evdə xroniki xəstəliyi olan insanı biz şəxsən poliklinika olaraq deyirik ki, xəstəxanaya getməlisiniz mütləq. Şəkər xəstəsidir, ürək xəstəsidir, insult keçirin, yox, evdə qulluq eləyəcəklər. Evdə oturub uzun müddət müalicədən sonra hal pisləşir və ondan sonra reanimasiyalıq olurlar. Ona görə bilirsiniz, elə xəstələr gözləməməlidirlər ki, halları pisləşir. Mütləq xəstəxanaya getsələr, reanimasiya şöbəsində yox, adicə şöbədə müalicələrin davam eləsələr, həkimlərin nəzarəti altında. Vəziyyətdən tez çıxarlar və ailələri üçün də problem, həm özləri üçün, həm ailə üçün problem yaranmaz. Bax, bu yeni ştam çox qəribədir, sadəcə xəstəliyin 7-ci günündə ağırlaşmalar olur. İnsanlar kiçik, deyək, hərarətlə qızdırır, bir neçə günə özünü yaxşı hiss eləməyə başlayır. 7-ci, 8-ci, 10-cu günlərdə xəstəlik ağırlaşmağa başlayır. Qəsadıb əmələ gəlir, onda vəziyyətləri pisləşəndə artıq reanimasiyalıq olurlar. Elə İngiltərə formasının belə pis cəhəti var. Mənə elə gəlir ki, hər bir kəs həkim məsləhətinə qulaq asmaq lazımdır. Sahə həkimləri inanın, bütün günü gərgin vəziyyətdə işləyirlər. Bir həkimimin 83-85 gün ərzində xəstəsi olur. Telefonla da, onlayn deməli, kompüterlə danışıqdan halı olmur. Axşam işdən çıxanda heç danışmaq istəmirlər. O qədər xəstələrlə təmasda olurlar. Ona görə həm həkim, həm də insanlar özlərdə diqqətli olsunlar ki, vəziyyət pisləşməsin. Zəminə xanım, ümumiyyətlə, iftar süfrələrini bərabər bəlkə də bir neçə ailənin bir yerə toplaşması bu bir ənənə halına almışdı və çox insanlar çalışırdı ki, bunu bir mənəvi borç kimi həyata keçirsin. Hətta ailədə kimsə, başqa insan oruç tutubsa, digər ailədən zəng vurub onu dəvət edir öz evinə. Gəl bugün iftar süfrəsini bizdə aç.
Sadəcə bir mənəvi borç kimi, bir dini ayin kimi hesab edirlər hətta bunu. Kiməsə iftar süfrəsi açsam, bəlkə də Tanrı tərəfindən günahlarım bağışlanar. Siz necə hesab edirsiniz? Bax, bu cür həssas dönəmdə ailə bir-birinə qarışmasa daha yaxşıdır. Və bir-birini qapalı şəkildə izləsələr daha yaxşı olar. Əgər belə ürəyindən keçirmək var, insanlar var ki, ürəyindən keçirir ki, mən qohumumu, əqrabamı daha çox biraz imkansız daha çox ailələr istəyirlər öz süfrəsində əyləşsin və onlara dəstək olsunlar. Yaxşı olar ki, belə ailələr, belə bu ürəyindən keçirən insanlar bir ərzaq bağlaması ilə göndərsin həmən ailəyə. Yəni, bunu belə bir eləmək olar, onunla əvəzləşdirmək olar. Vacib deyil ki, bir süfrədə əyləşsinlər. Həmən o ürəyindən keçən o ərzaq bağlamasını göndərsin həmən ailəyə. Bundan da o daha çox, mən elə gəlir ki, daha çox savab qazanar və bir neçə ailəyə də həmən o ərzaq bağlamasını göndərə bilər. Hətta fətva da verildi ki, dini ayinlər də hətta onlayn şəkildə həyata keçiriləcək. Bu bayramlarla bağlıdır. Bəzi ibadətlər onlayn şəkildə həyata keçiriləcək. Mən elə gəlir ki, burada sırf təkcə cəmiyyət üçün deyil, ümumi pandemiyanın işinə bir töhfə vermiş olur o. Bəli, bilirsiniz, bu nəzərə almalıyıq ki, həm də milli təhlükəsizlik məsələsi. Yəni, bugün bizim taleyimiz həll olunur. O mənada ki, biz əgər sağlamlığımızı qorumasaq, bu bizim ümumilikdə, gələcəkdə dövlətçiliyimizə ciddi təsir göstərə bilər. Və bu baxımdan da toplaşma hansı formada olmasından asılı olmayaraq məqsədə uyğun deyil. Siz qeyd etdiniz, bəli, iftar rəsimlərinin təşkili bir ənənədir, həm də dinimizdə savab sayılır. Və ona görə müsəlmanların böyük əksəriyyəti çalışır ki, bu mərasimləri təşkil etsinlər. Bəli, çox gözəl qeyd olundu. Biz bunu müəyyən ərzaq almaqla o formada həyata keçirə bilərik. Yəni, evimizə dəvət edib bu iftar mərasimlərini təşkil edirdik. Artıq həmin insanların, imkansız insanların evinə bunun üçün də indi hazırda müxtəlif belə bir servis göstərən şirkətlər var və ya bunu hansısa formada bazarlıq edib həmin evlərə göndərə bilərlər. Ayinlərə gəldikdə isə, mərasimlərə gəldikdə isə artıq bunlar bir müddətdir onlayn qaydada təşkil olunur. Məsələn, cümə xütbələri hər həftənin cümə günü təşkil olunur. İndi bizim din xadimlərimiz Ramazan boyunca hər ay dini söhbətlər aparacaqlar. Yəni, bugün sosial şəbəkələr, internet vasitəsi ilə də bizim insanlarımız bunu dinləyə bilərlər. Və burada bir məqam da ondan ibarət ki, biz nə qədər bu qaydalara əməl etsək, bir o qədər bu bəladan tez xilas olacaq. Yəni, istəyiriksə ki, məscidlər daha tez açılsın, insanlar daha tez-tez bir yerə toplaşsınlar. Biz bu prosesi uğurla keçmək üçün biraz səbirli olmalıyıq. Bir müddətdən sonra hər şey qaydasına düşəcək. Təşəkkür edirəm. Dəvətimizi qəbul etdiniz. Bizimlə bərabər müzakirədə olduz. Vəziyyətlə uyğun biz yenə də mövzunu davam etdirəcəyik. Biz çıxışa doğru müzakirədə idik. Görüşərik, sağ olun.